Son zamanlar Gəncə Şəhər Təhsil İdarəsində qeyri-adi hadisələr, biabırçılıqlar və özbaşınalıqlar tüğyan edir. Özünə toxunulmazlıq statusu almış Gəncənin təhsil şefi Anar Qədməliyevin həngamələri, dəhşətli özbaşınalıq halları mövcud olsa da cəzasızlıq hökm sürür. Bu özbaşınalıqların sərgüzəşləri hər gün özünə yeni qalmaqallı səhifə açır. Nə təhsil naziri Emin Əmrullayev, nə də bir başqası Maxinator hərbi xidmətdən yayınan Fərari Gəncə Təhsil İdarəsinin müdürünü durdurmaq haqqında düşünmür. Görəsən niyə? Bəlkə özəl bir səbəb var ki, Anar Qədməliyevi öz başına buraxılıb və o Gəncə Təhsil İdarəsini öz istəyinə uyğunlaşdıraraq idarə edir. Nəzərinizə çatdırım ki, Anar Qədməliyev Gəncə Təhsilinə rəhbərlik etdiyi 2 il dövründə ən ağır dönəmini yaşır. İstər SSR dönəmində, İstərsə də Azərbaycanın müstəqilliyinin ilk illərində Gəncə təhsilinin nüfuzu indikindən qat-qat artıq idi. Anar Qədməliyevdən əvvəl Gəncə təhsilində bir neçə dəfə müdür dəyişikliyi həyata keçirilib. Belə ki, Rüstəm Bayramov, Rasim İbrahimov, Laçın Vəliyeva, Məmməd Məmmədov, Mahal Əliyev, Zakir Hüseynov adlı kadrlar Gəncə təhsil idarəsinin rəhbərləri işləyiblər. Lakin yuxarıda adlarını qeyd etdiyim təhsil müdürləri dəyişməsi heç də Gəncə təhsil idarəsinin həyatı ilə bağlı olmayıb. İstisna deyil ki, həmin dönəmdə baş verən gərgin ictimai-siyasi proseslər bu məsələdə mühüm rol oynayıb. Amma onu da əminliklə deyə bilərik ki, bu dəyişikliklərin heç biri Gəncə təhsilinin inkişafına elə də mənfi təsir göstərməyib. Əksinə, bu dönəmdə Gəncə şəhər təhsilinin nüfuzu kifayət qədər yüksək olub. Bu dövrlərdə o, işgüzar, bir-birinə xoş münasibətdə olan, bilikli müəllim heyəti ilə seçilib. Rəhbər dəyişilən zamanda heç vaxt kollektivdə hansısa problem olmayıb. Yeni rəhbərin gəlişi Gəncə təhsilində proseslərə təsir göstərməyib. Çünki bu rəhbərlər məhz Gəncə şəhərində uzun müddət müəllim işləmiş, metodist inspektor məktəb direktoru kollektivindən seçilib. Lakin təəssüflə qeyd etməliyəm ki, Anar Qədməliyev 2 illik rəhbərliyi dönəmində Gəncə Təhsil İdarəsinin kollektivini darmadağın edib, ziyalıları, nüfuzlu şəxsləri, məktəb direktorlarını əsassız işdən kənarlaşdırıbdır. Bunlardan 37 nömrəli məktəbin direktoru Mehdi müəllimi, 20 nömrəli məktəbin direktoru Vahid Allahverdizadə, 8 nömrəli məktəbin direktoru Lətifə Quliyeva, 11 nömrəli məktəbin direktoru Üfət İsmayılova, 29 nömrəli məktəbin direktoru Valeh Hüseynov, 31 nömrəli məktəbin direktoru Elyanora Hüseynova, 30 nömrəli məktəbin direktoru İlham Həsənovu fakt kimi göstərmək olar. Yuxarıda adı çəkilən direktorların ikisi əməkdar müəllimdir. İlham Həsənov, Valeh Hüseynov. Adı çəkilən şəxslərdə işdən kənarlaşdırılmağının səbəbi var. Ona görə ki, Anar Qədməliyev Gəncə təhsilində qısa müddət ərzində qohumbazlıq, dostluq, əqidə birliyi prinsip əsasında kadr təyinatı həyata keçirməklə yanaşı, təhsildə avtoritar idarəçilik sistemi qurdu. İşdən kənarlaşdırdığı məktəb direktorlarının postuna yaxın dostlarını, tələbə yoldaşını, digər təcrübəsiz kadrları direktor vəzifəsinə öz maraqları, şəxsi istəyi nəticəsində təyin etdi. Gəncə təhsilinin səviyyəsi günbəgün aşağı düşdü. Bu baxımdan da Anar Qədməliyevin Gəncə təhsilinə rəhbərlik etdiyi dövrü kollektiv və müəllimlər, metodistlər, inspektorlar üçün ən ağır dönəmini yaşayır. Odur ki, Anar Qədməliyev nə qədər vəzifəsindən azad olunmayıb, Gəncə təhsili heç nə əldə etməyəcək. Əksinə, uzun illər qazandığını da itirəcək. Anar Qədməliyevin vəzifəsi Gəncə təhsilinin əsas olaraq şagird və müəllim kütləsinə nəzarət etməkdir. Onun şagirdlərə, müəllimlərə təması çox zəifdir və günümüzün tələblərinə uyğun deyil. Təhsil naziri Emin Əmrullayevin, Gəncə Təhsil İdarəsinin müdürü Anar Qədməliyevin belə zəif kadr olması haqqında kütləvi informasiya vasitələrindən məlumat əldə etməsi yəqin ki, cavabsız qalmayacaq.